hörmət olmayan sevgi insanı yorar. Çünki biri sənə bütün gün sən sevirəm deyə bilər. Amma əgər hisslərini görməzdən gəlirsə, sözünü daim kəsirsə, ehtiyaclarını yox sayırsa və yanında özünü kiçik hiss etdirirsə, bu sevgi tam şəkildə var olmur. Sevgi yalnız sözlə ölçülmür. Sevgi davranışda, diqqətdə, anlayışda və hörmətdə görünür. Sən kimisə həyatında saxlamaq üçün özünü kiçiltməli deyilsən. Səsini azaltmalı, hisslərini gizlətməli, ehtiyaclarını unutmalı deyilsən. Yenidən başlamaqdan qorxduğun üçün hörmətin şərtli olduğu yerdə qalma. Çünki bir müddət tək qalmaq, hər gün özünü görünməz hiss etdiyin bir münasibətdə qalmaqdan daha yaxşıdır. Və bunu unutma. Səni sevmək çətin deyil. Sadəcə sən az sevgi ilə, yarımçıq diqqətlə və şərtli hörmətlə kifayətlənmək üçün yaradılmamısan. Sən hər şeyin ən yaxşına layiq olmaq üçün yaradılmısan.